Salam əziz müəllimlər, hər vaxtınız xeyr olsun. Bugün sizinlə mən, elmi müəllim Əskərzadədir. Bugün biz sizlərlə həndəsə ilə bağlı qəbula düşmüş növbəti tipdə olan bir sualın izahına baxacağın. Vaxt itirmədən başlayaq sualımızın izahına. İlk sualı hal-hazırda görürsən, şəkildə müxtəlif perimetrə malik 3 kvadrat təsvir olunmuşdur. Qırmızı xətlərlə çərçivələnmiş figurun perimetrini tapın. Müəllimlər, 3 fərqli kvadrat, amma kvadratdır. Nəticə olaraq nədir? Nəticə olaraq kvadratdır. Necə yanaşmış olacaqsan, bu kvadratın perimetri 40-dır. Ona görə 40-ı 4-ə böləcəksən, kvadratın tərəfi olacaq 10. Yəni, bura 10-dur, bura 10-dur. Bura neçə olacaq müəllim? Bura olacaq 5, bura olacaq 5, bura olacaq 5, bura olacaq 5. Niyə? Çünki bir-birlərinə bərabərdir, şəkildə yaxşı düşməyib. Bura 5. Davam edirik müəllimlər. Bu figurun perimetri 48-dir. 48-i böləcəksən 4-ə tapacaqsan 12. Yəni, bura 12-dir. Bura 5 olduğuna görə bu hissə 7 olacaq. Bura 5 olduğuna görə bu hissə 7 olacaq. Davam edirik. Bu perimetri 24-dür. 24-ü böləcəksən 4-ə edəcək 6. Bura 6-dır. Bura 6-dır. Bura 3. Bura 3. 3, 3. Və ümumi məhlim. Bu hissə nəyə bərabərdir? 12-dir. Bura 12-dir. Bu hissə 6 olduğuna görə 12-dən 6 çıxsan, 2 yerə bölsən, bu hissələrin də hər birini 3 olduğunu tapmış olacaqsın. İndi hansı formada yanaşacaq? Bizdən soruşulur ki, qırmızı xətlərlə çərçivələnmiş figurun perimetrini tapın. Gəlin yazaq. Rəngi dəyişək müəllimlər. Bura qırmızı xətti 6. Üzərinə gəlinsin. 3, 3. Plus 3, plus 3. Üzərinə gəlinsin. Plus 7, plus 5. Plus 7, plus 5. Üzərinə gəl. 10, 10, 5. Elədi neçə? 25, birbaşa yazıram, plus, 7, 12, elədi neçə? 19, üzərinə gəlinsin, 3, 3, yəni 6. Bunların cəmi neçə olacaq? 19, 24, 49, 55, 65, bunların cəmi 74 olacaq. Yəni, qırmızı xətlərlə çərçivələnmiş figurun perimetri neçədir? Perimetri 74 cm-ə bərabərdir. Xülasə müəllimlər, bugün biz sizlərlə qəbula düşmüş həndəsə ilə bağlı növbəti maraqlı bir sualın izahına baxdıq. Bugün sizinlə mən elmin müəllim Əsgərzadə idi. Bəyənməyi, paylaşmağı və fikirlərinizi rəy bölməsində yazmağı unutmayın. Hələlik Allah amanında.